Sevmə sustu dodaqlarda, dilə gəldi tüfəklər. Mənim atam uzaqlarda, cəbhələrdə bir əskər. Cəbhələrdə bir əskər. Anamızın laylaları nənilərdə pozuldu. Arzuladıq ilk baharı, istəyimiz yaz oldu. Salam uşaqlar. Hər gün sabahlarımızı açıldıqca hər birimiz şükür deyir ki, biz belə gözəl gündə yaşayırıq. Görür, məktəbdə nümunəvi bir sinif kimi, nümunəvi uşaqlar kimi özünüzü göstərirsiniz. Bundan sonra da bax, mənim arzum odur ki, böyüyəndə 6-cı sinifdə, daha doğrusu 11-ci sinifə qədər bu məktəbdə elə bir dillər əzbəri olan uşaqlar olasınız. Hər birinizə xoşbəxtlik arzulayıram. Uşaq sevinci arzulayıram, bu gününüzü şən meyriban keçirməyinizi arzulayıram. Sağ olun. Uşaqlar, biz Azərbaycan hininin daktil əlifbası ilə oxuyacaq. Başlayan? Bəzəsiniz. Bəzəsiniz. Başladıq. Azərbaycan. Can verməyə cümlə hazırım.
Zarafat Müdafiəsi Günü münasibətilə sizin hər biriniz ürəkdən təbrik edirik. Sinif rəhbərinizə, sinifdə dəstəyən fən müəllimlərinin hər birinə təşəkkürümüzü bildiririk ki, bugünkü gündə sizlərlə belə gözəl tədbir təşkil ediblər. Uşaqlar, hər birinizə gözəl günlər arzu edirik, bayramınızı təbrik edirik məktəb rəhbərliyi adından. Təhsil sahəsində uğurlarınız daim bol olsun. Bu sinifdə həqiqətən də gözəl nəticə göstərən şagirdlərimiz var ki, hansı ki, hər zaman fən olimpiadasında, digər bilik yarışlarında hər zaman yer tutublar. Həmin uşaqları mən bir daha təbrik edirəm. Arzu edirəm ki, sinifdə bizim belə gözəl nəticə verən şagirdlərimizin sayı hesabı çox olsun. Bir daha müəllimlərinizə, valideynlərinizə, məktəb rəhbərliyinə, hər birinizə göz aydınlığı verirəm. Bayramınız mübarək olsun deyirəm. Çox sağ olun. Sağ olun. Uğurlarınız bol olsun. Hər birinizi təbrik edirəm. Bağrıma basıram. Çox sağ olun. Siz bizi gözəl oxumaqlarınızla, tədbirlərdə gözəl çıxışlarınızla sevindirirsiniz. İnşallah ki, davamlı olan həmişə məktəbi qutarıb, ali məktəblərə qəbul olarsınız. Bizi, valideynlərinizi sevindirərsiniz. Hamıza uğurlar. Sağ olun, mənim. Mən də hər birinizi təbrik edirəm bu gün münasibətilə. Hər biriniz istəyərdim ki, vətəninizə, valideynlərinizə layiqli bir övlad olasınız. Hamınıza uğurlar, xoş şanslar. Sağ olun. Keçirdiyi üçün də sizin AFAQ müəllimlərinizə, sinif rəhbərinizə, valideynlərinizə təşəkkür edirəm. Uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə təbrik edirəm və mən sizi çox sevirəm. Favorit nöqtən az. Favorit.
kollektivim. Sizlərin hər birini beynəlxalq uşaqların müdafiəsi günü münasibəti ilə təbrik edirik. Sizə can sağlığı arz edirik. Bayramınız mübarək olsun, əziz balalar. Bu günləri sizləri təbrikə, nağıl personajlarını qonaq dəvət etmişik. İndi isə meydana Maşa və Medvedi dəvət edək. Ты видел его одно?
moving, moving. We like the moving, moving. We like the moving. Keep on jumping off the floor, dancing till your feet are sore. Party hard, it's like it's Mardi Gras, cause that's what life is for. Torpağı, yiğitler oyladıdır Azerbaycan'ın. Bu Kazak
saf torpağı, səfalı torpağıdır Azərbaycanın. Ay sənin ağrın alın, ay sənin dərdin alın, Qazaqlıyam, Qazaqlıyam, Qazaqlıyam. Bu Qazaq torpağı, yiğidlər oyladıdır Azərbaycanın. Bu Qazaq torpağı, səfalı torpağıdır Azərbaycanın. Ay sənin ağrın alın, ay sənin dərdin alın, Qazaqlıyam, Qazaqlıyam. Yaşa Azərbaycan, dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan. Şabar daire formasını alın, hamız əlimizi qaldırırız göyə. Halim ölçəlim evlatlarısınız, siz xoşbəxtsiniz əziz balalar, siz bizim gələcəyimizsiniz, bayramınız mübarək olsun. Vətən övladlarını keşiyində görə hər an vətən övladlarını Vətən uğrunda verən can vətən övladlarını Qızıl əliflə yazılır yaşa Azərbaycan Dilimizdə bir sürə var yaşa Azərbaycan Yaşa Vətəni, sabaha ümidlə baxırıq, unutmuruq dünəni Sən özün fikirlək ki, kimsən axı ayır məni Səni saldı necə dağdan daşa Azərbaycan, yaşa Azərbaycan Dilimizdə bir şuar var, yaşa Azərbaycan Yaşa Azərbaycan Sənin dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan Otuz ildə yetim ətin xar bülbülüm Qudu məqsəd və amal ya Qarabağ ya da ölüm Bir dənə gülləsin axmır boşa Azərbaycan Yaşa Azərbaycan Dilimizdə bir şuar var yaşa Azərbaycan Yaşa Azərbaycan Səni dünya tanıdı bir başa Azərbaycan Yaşa Azərbaycan Dilimizdə bir şuar var yaşa Azərbaycan Həqiqətlər içində hər vaxt vardır O gözəl ilmi faiz torfanı Şu dünyadaki
tarafa gelen bey. Şu dünyadaki en zengin kişi gönül fethedendi.
sus sanmıştın. Bir de baktım ki işte orada, orada. Anladım ki çok yanılmışım. Beni seviyormuş oysa. Sağ olun. Hey! Neler oluyor hayatta? Ne de şunlar gerçek olsa olsa. Sabah olup uyanınca. Ayşe
ve sustu dudaklarda. Yine geldik hele, benim akal uzaklarda. Çehrelerde bir esker, çehrelerde bir esker. Anamızın laylaları, mendillerde tozuldu. Arzuladık ilk baharı, isteğimiz yad oldu. İsteğimiz yad oldu. Sen ey uşak, sen bizden uzak düştün artık. Geçen yerler apardı, yaz boyu geller apardı. Sen ey uşak, sen bizden uzak düştün artık. Görmedik biz gül dəstəsi, görmedik biz oyunca. Atar səsi, anar səsi, eşitmedik oyunca. Eşitmedik oyunca. Öz boynuna aldı bizi oğullar səri. Yarı böldük dikəmizi, gözlədik al səhəri. Gözlədik al səhəri. Sən uşaq, sən bizdən uzaq düşdün artıq. Desəni yerlər apardı, yaz boyu qəllər apardı. Sən uşaq, bizi bu buruklar beri. Gözledik al seheri.
salamlayıram. Könüllü İctimai Nəzarət İctimai Birliyi adından bugün 2 nömrəli məktəbin bütün müəllim kollektivlərini onların timsalında bütün bu balaları təbrik edirəm. Hər birinə can sağlığı, uzun ömür, mavi səma, firavan həyat arzulayıram. Var olun bütün müəllimlər. Mən bu məktəbdən demək olar ki, çox razıyam. Mənim nəvələrim də bu məktəbdədir. Bütün tələbələri, bütün uşaqları, bütün körpələri, hamısını salamlayıram, öpürəm, bağrıma basıram. Təşkilatımız adından, birliyimiz adından təbrik edirəm. Var olun, sağ olun. Sağ olun, sağ olun. Çox ödəliyiniz. Çox ödəliyiniz. Gəlin, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Sağ olun, sağ olun. Sağ olun. Mən gördüm, təşəkkür edirəm. Çox sağ olun, sağ olun. Sizə. Uşaqlar, hər birisi bir uşaqlar münasibətində ürəkdən təbrik edirəm. Hər birinizin uğuruna sevindirəm. Uğurlarınız hər zaman bol olsun. Və qabaqlıq fəhr edin sizə. Çox sağ olun.